Təəssüflər olsun ki, son zamanlar Azərbaycan Respublikasının Qarabağ bölgəsində yaşayan erməni sakinlərin humanitar ehtiyacları mövzusu ətrafında bir qərəzli kampaniyanın aparılmasını şahid oluruq. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin açıqlamasında belə deyilir. Azərbaycan Qızıl Aypara Cəmiyyəti istər 1-ci Qarabağ Savaşı dövründə, istərsə vətən müharibəsi zamanı, istərsə də COVID-19 pandemiyası dövründə Beynəlxalq Qızıl Xaç Komitəsi və Beynəlxalq Qızıl Xaç və Qızıl Aypara Cəmiyyətləri Federasiyası ilə sıx əməkdaşlıq çərçivəsində zərər çəkmiş şəxslərə müvafiq humanitar yardımlar göstərib. 30 illik fəaliyyətləri dövründə hər iki beynəlxalq qurum respublikada humanitar sahədə kifayət qədər müxtəlif layihələr həyata keçirib. Təəssüflər olsun ki, son zamanlar Azərbaycanın Qarabağ bölgəsində yaşayan erməni sakinlərin humanitar ehtiyacları mövzusu ətrafında bir qərəzli kampaniyanın aparılmasının da şahidi oluruq. Bütün bunlara baxmayaraq Azərbaycan Qızıl Aypara Cəmiyyəti beynəlxalq hərəkatın vahidlik prinsipinə, beynəlxalq federasiyanın konstitusiyasına və mandatına uyğun olaraq əməkdaşlarının və könüllülərinin köməyi ilə Ağdam Xankəndi yolu ilə zəruri ərzaq, tibbi ləvazimat, dərman preparatları, geyim və s. ilə təchiz olunmuş istənilən humanitar yükün erməni sakinlərə çatdırılmasına dəstək verməyə hazır olduğunu bəyan edir. Bu humanitar missiyanın həyata keçirilməsi üçün milli cəmiyyət olaraq Azərbaycan Qızıl Aypara Cəmiyyətinin bütün potensialı səfərbər olunub deyə bəyanatda vurğulanır. Azərbaycan inkişaf etmiş bir ölkədir artıq və onun resursları, imkanları kifayət edir ki, yaranan problemləri özümüz, yəni bu problemləri həll edə bilək. Azərbaycan Qızıl Aypara Cəmiyyətinin bu humanistliyi alqışlanmalıdır və təqdirə layiqdir. Və ortada belə bir nümunəvi iş olduğu halda digər bir təşkilata, Qızıl Xaç Komitəsinə nə ehtiyac var ki, kimi sual yaranır ki, bu isə heç də təsadüfi deyil. Azərbaycan Qarabağ İqtisadi Rayonu ətrafında Azərbaycan-Ermənistan sərhədin Laçın keçid məntəqəsinin ətrafında yaranan süni gərginlik ona imkanı yaradır ki, müxtəlif siyasi qruplar öz məqsədlərinə nail olmaq üçün o cümlədən Qırmızı Xaç cəmiyyətindən istifadə edirlər. Onun regiondakı statusundan istifadə edirlər. Bəli, Azərbaycan artıq özünü tam təmin edən ölkədir və Qızıl Xaçın burada fəaliyyətinə ehtiyac yoxdur. Bir halda ki, itkin düşmüş soydaşlarımızın taliyi ilə maraqlanılmır. İstənilən məsələdə ermənilərin tərəfi tutulur. Onda belə bir təşkilatın ölkəmizdə qalmasına nə lüzum var? Sual konkret olduğu kimi cavab da konkretdir. Bundan sonra Qızıl Xaç öz missiyasını harada istəsə davam etdirə bilər. Amma artıq o ünvan Azərbaycan deyil. Bətorə Nəbiyeva, Space.